Mənim üçün çox dəyərli, əziz olan, canım qədər istədiyim dünyanın ən gözəl bibisini itirdim. Çox qəmliyəm. Bibimin yerini kimsə əvəz edə bilməz. Mənim nur üzlü gözəl bibim, Allaha yalvarıram ki, sənə cənnət qismət etsin. Çünki mələk kimi bir insandın. Mənim nur üzlü bibim, hər zaman qəlbimdə yaşayacaqsan. Mən səni anam qədər sevirdim. Bibim gəlin gedəndə mən onun arxasınca səhərədək ağlamışam. Hətta hamıdan xəbərsiz maşına minib arxasınca getmişdim. Elə indi də ağlayıram. Biqaz xəbər verir ki, bu sözləri sosial media hesabında bugün vəfat edən bibisinin şəklini paylaşan müğənni Mətanət İskəndərli deyib. Allah rəhmət eləsin.